xəbərlərimiz davam edir. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyi və ATƏT-in Bakı layihə əlaqələndiricisi Azərbaycanda insan hüquqları ilə mübarizə sahəsində əməkdaşlıq etmək və bu mübarizəni dəstəkləmək məqsədi ilə bəyannamə imzalayıblar. Sözü gedən bəyannaməni Amerika Birləşmiş Ştatları səfirliyinin müvəqqəti işlər vəkili Derek Hogan və ATƏT-in Bakı layihə əlaqələndiricisi səfir Alexis Şaxtaxçinski imzalayıb. Bəyannamə dərin masa müzakirələrinin təşkili və hökumət üçün tövsiyələrin hazırlanması yolu ilə əmək istismarı məqsədləri də daxil olmaqla insan alverinin bütün formalarının qarşısının alınması sahəsində çoxtərəfli əlaqələndirmə və əməkdaşlığı genişləndirəcək. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin və Amerika Birləşmiş Ştatları hökumətinin göstərdiyi büdcədən kənar töhfə sayəsində biz Azərbaycan hökumətinin insan alveri ilə mübarizə sahəsində, eləcə də bu yöndə ATƏT və digər öhdəliklərin daha yaxşı yetirmək səylərinə dəstəyimizi əhəmiyyətli dərəcədə artıra biləcəyik. Bu qlobal problemin hər yerdə səmərəli qarşısı alındığı halda biz uğura nail ola bilərik. Buna görə ATƏT, ABŞ hökuməti və Azərbaycan Respublikasının bu sahədə çalışması çox vacibdir.